قام لعلكم تعقلون هذا ما بعد ترى حيا قيما باقيا. Kardeşim Kəlbəcər Hacı kənd Kəlbəcər döyüşlərində həlak olub. Hacı kənddə. Neçə ildir yəni? 1993-cü ildə martın 20-si Nərimanov rayonundan gedib Perekşükürə, Perekşükürdən də aparıblar Hacı kəndə. 30 ildir gözləyirdiniz də. Bəli, 30 ildir gözləyirdiniz. Allah kömək olsun. Dövlətimizin zəhmətlə onların axtarışların nəticəsində tapıldı. Bizim də gözümüz yoldan çəkildi. 31 ildir gözümüz yol çəkildi. Mərhəmlər böyük bir ölçüsü ilə şəhidimizin vətənə bizə yadigarı Əhliman Abbasova bayrağı təqdim etmək istəyirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin.